Baxın bağa bağ yiyəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Hə bizləri Allah eləsin müdafiə. Çalış qiymətin əmməsin kafiyə. Qərdəşimiz verdi gözəl qafiyə. Şair yoxsa qafiyəsiz necə olar? Şair yoxsa qafiyəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Əbülfəs dəstəyin el oba olsun. Buna sevinən qohum əqraba olsun. Sən ata oğlu atın da baba olsun. Ata balasız baba nəvəsiz necə olar? Ata balasız baba nəvəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Həddir bala əli kəlmə işıqlandırır. Görür xiridar nə işıqlandırır. Hər bir evi körpə işıqlandırır. Yoxsa evin pəncərəsiz necə olar? Yoxsa evin pəncərəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Bu Tofiqin birinci konu uçurum. Bu Tofiqin birinci konu uçurum. Qabağdadır ona çəkir onu uçurum. Qabağdadır önə çəkir onu uçurum. Təb olmadı şairin sonu uçurum. Uşaq ki tərbiyəsiz necə olar? Bir uşaq ki tərbiyəsiz necə olar? Şair olan maraqlı söhbət eləsin. Hadi. Xoş danışıb xoş arzu niyyət eləsin. Allah qoy nizamiyə rəhmət eləsin. Ruhuna rəhmət deyəsiz necə olar? Hello. Ruhuna rəhmət deyəsiz necə olar? Yarımçıq ev bağ yiyəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Bağıyəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Özümü bilmirəm tayrəşat. Etməmişəm öz əməyimi zayrəşat. Bir gün Qarabağı al, həq Qarabağı alaq görək ki ayrəşat. Bizim bu xalq faciəsiz necə olar? Bizim bu xalq faciəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Bizim Əbülfəzin sözü ordu batdı. Ordu batdı deyə özü ordu batdı. Naxçıvanımızın gözü ordu batdı. Yoxsa şəhər mənzərəsiz necə olar? Yoxsa şəhər mənzərəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Yarımçıq ev mərtəbəsiz necə olar? Hamı vətən yolunda qul gərəkdir. Bu Tofiqin dediyi üsul gərəkdir. Qarabağı almaq üçün oğul gərəkdir. Döyüşsüz mübarizəsiz necə olar? Döyüşsüz mübarizəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Sanma ki fikrim mənim oldu köhnə. Mən səhnəyə yaraşıram mənə səhnə. Mən səhnəyə yaraşıram mənə səhnə. Ordu badı tərifləyirsiz bəlkə. O yurda cənnət deyəsiz necə olar? O yurda cənnət deyəsiz necə olar? Bir ev çıxır mərtəbəsiz necə olar? Baxın bağa bağ yiyəsiz necə olar? Əbülfəz üzün ağ olsun.
gələn günün bundan da parlaq olsun. Əmin dayın bibin xalan sağ olsun. Adam qohum əqrəbəsiz necə olar? Adam qohum əqrəbəsiz necə olar? Baxın bağa bağiyyəsiz necə olar? Yarımsıq ev mərtəbəsiz necə olar?